Şənbə gecələrinizin dəyişməz ünvanı olan ATV Magazin daha bir həftənin sonunda, daha bir həftənin show biznes xəbərləri ilə evlərinizin qonağıdır. Özü də ki, Azərbaycanda nömrə 1 mobil telefonlar şəbəkəsi olan Star GSM-in baş sponsorluğu ilə. Sizinlə birlikdə mən Turanam, hər vaxtınız xeyir olsun. Nə var, nə yox, birazdan. Verilişin baş sponsoru Star GSM mağazalar şəbəkəsi. Ən düzgün seçim və ən keyfiyyətli mobil telefonlar. Səhnəmizin iki böyük sənətkarı qarşı-qarşıya gəldi. Xəstədir da. Ramiz Əzbəyli ilə Yaşar Nurinin davasını ATV Magazində gözləyin. Coşkunu ikinci dəfə evlənməyə nə məcbur etdi? Gərək bir könüldən, min könüldə sevəsən və həyat qurasın. Toyda baş verənləri qaçırmayın. Nişanımı qaytarmaq istəyirəm. Yenicə nişanlanan Namiqin həyatını keçmiş günahı alt üst etdi. Ailədə mənə görə söz söhbət olur. Namiq Qaraçuxurlunun ailə qalmaqalını mütləq izləyin. Yanıram da. Rüfəti yandırıb yaxan kim oldu? Onun ilə bərabər həmişə bir yerdə olmuşum. Tünzalə Ağayeva ikinci dəfə ailə həyatı qurdu. Şanslıyam, göz dəyməsin. Müqəmmli sevgidən başını itirdi. Aşıq olmuşam. Afaq Bəşir qızı vətəni tərk edən zaman qəzaya uğradı. Bilet dəlimizdə idi. Çıxmalıydıq Respublikada. Yübiley qabağı təxribat törədən kim oldu? Heç mən inanmıram, mən həyatda düşməli olsun. Aktrisanın son müsahibəsi ATV Magazində. Elnur səhnəmizdə olan hansı kişilərə söz attı? Mən o kişilərdə nə deyiləm? O kimlərə yuxarıdan aşağı baxdı? Səhnəmizin pis vəziyyətdə tutulan ulduzu. Beyti girmədim, əyfirən ola. Sənətçilərin bu evdə çıxardığı oqqalar. Bugün ATV Magazində. Azərbaycan kino sənətində əgər belə demək mümkündürsə, ağır itki baş verdi. Sevimli aktyorumuz Ramiz Əzizbəyli havalanıb və şəhərimizdə yerləşən ruhi xəstəxanalardan birinə yerləşdirilib. İndi sizə müxbirlərimizin xüsusi hazırladığı reportajı təqdim edəcəyik xəstəxanadan və palatadan. Onu da qeyd edeyim ki, digər sevimli aktyorumuz Yaşar Nuri də Ramiz Əzizbəyli ilə eyni palatadadır. Coşkun ikinci dəfə evləndi. Can ciyər dostu Rafael niyə onun toyuna gəlmədi? Məclisdə Ramiz Əzizbəyli ilə Yaşar Nurinin sözü çəp gəldi. Birazdan ATV Magazində. Mübarə eləs. Sağ ol, çox sağ ol. Zibil də düşmüşüydü. Axır bir gün həyat yoldaşını doğrudan boşayacaq sən. Yo, boşamaz. Mənə elə gəlir ki, bilir ki, mən sənətimdən məşğulam. Bu yalancı toydur. Yalanpışdan. Yalanpışdan. Hə, Coşkun. Sən demişkən, indi yalanpışdan toy edənlərin sayı yaman çoxalır. Mən burada evlənmirəm. Burada çox belə vəziyyət, çox kritik bir vəziyyət deyil. Sadəcə olaraq bəy oğlanı oğruyublar. Mən də bu restoranın müdiriyəm. Sadəcə olaraq qalstukda, geyimdə, kostyumda olduğum üçün toyun yiyəsi, yəni gəlinin atası məcbur eləyib məni ki, gəl otur ki, qonaqlardan ayıbdır. Toy dağılmasın. Bu qədər xərç çəkmişəm, toy dağılmasın. Ona görə mən də məcbur olmuşam ki, ondan pul almaq üçün gəlib oturum burada. Toy yola verim ki, sonra ondan
Dəyərincəsinə pul aldı. Toya yola vermək lazımdır. Çünki axırda restoranın xərcini ödəmək lazımdır. Axı, ata məcbur olub saxta bəy otuzdursun ora. Bəy də restoranın öz müdürüdür. O da məcbur olub otursun, coşqun oynayır da. Ki toy axıra çatsın ki pul yığılsın, ödənsin. Samirə xanımı birinci istəhlisi, istəhli olub da birincisi. Sonra ondan nəsə xoşu gəlməyib, ikinci istəhlisi tapıb, sonra birinci istəhlisi gəlib toy vaxtı oğrayıb. Bəyi də oradan oğrayıblar. Ay cəmaat! Bəy oğradılar, ay cəmaat! Mənim bu saat vəziyyətim çox pisdir, mənim bunu məcburi evləndirdilər. Bizi məcburi evləndirdilər, siz başa düşürsünüz. Mən ona nifrət edirik. Mən də ona nifrət edirik, hətta rəqs eləmək də biz. Çox məcburi. Məcburi, hətta ki, amma mən inanıram ki, mənim nişanlım kısa bir müddətə tapılar. Hə, tapılar gözdə, ağatda özdə. Məcburi evlənmək doğrudan çox pis işdir. Amma çox ailələr var ki, bu məcburi evlənmələrlə sonradan razılaşırlar. Sonradan nəsə ünsiyyət tapırlar, dil tapırlar, razılaşırlar. Amma mən bunun əleyhinəyəm. Gərək bir könüldən, min könüldən sevəsən və həyat qurasan. Sevib evlənmisən? Bəli. Görə hər filmdə həyat yoldaşı dəyişirsən bu xanım. Yox, sadəcə olaraq sələtdim deyirəm. Öz aramızda coşqun da az bilmir ha. Qabaqdan gəlmişdi edib əvvəlcədən özünü sığortalayır ki, evdə qan düşməsin. Evə ssenari gələndə yoldaşım da sələrdən tanış olur. Yəni onun üçün də maraqlıdır, o da götürür, oxuyur. Yəni mən buna qəti qadağa qoymamışam. Yəni gəl ki, hal-hazırda mən burada belə əyləşməzdim, əgər həyatdə belə bir hadisə baş versəydi. Mən burada gəlin oturan qızın ceyranın atasıyam. Siz doğulanda yeni ərə gedərdiniz? İkinci dəfə həyatda. Bəli, bir də doğulsaydınız. Artıq bu bir, demək olar ki, təcrübədir mən görürəm. Burada bir qədər çətinliklər olsa da, mən əgər ki, əsil toyum olsa, daha da şən keçək. İnşallah, inşallah. Demək belə çıxır ki, bunlar hamısı saxta toyda baş verdi. Toy indi əvvəli saxtadır, sonra düzələcək. Bu saxta toy deyil. Belə başa düşdük ki, bir saxta toyda heç kim istəmirsə sənə tanısın və imicivi dəyişmirsən ki, heç kim tanımasın ki, yalarsa hətta adıvı belə dəyişmirsən. Xeyr, bu siz düşündüyünüz kimi deyil. Mən burada iki rol oynayıram. Bir Elariz oynayıram, bir də ki, Gül Hüseyin. Yəni o, Elariz'in tələbəsi Hüseynikidir. Yəni, mən burada iki roldayım. Həm özüm, həm də başqa bir müğənni. Çox popülər müğənni, Günəş Star, Ay Star, hansısa starın qalibi, sevimli müğənnimiz Gül Hüseyni burada əvvət eləyək. Göydəki dördüncü ulduz özünü hesab edirsən? Yo, Gül Hüseyn obrazına aiddir. Özünü tanıma sala salan Elariz gözünün qurdunu bu yolla öldürdü. Keçəl Elariz'dən filmdə əsər alamət belə qalmadı. Görürsən, adamın saçı olanda necə gözəl olur. Profesionallar heç vaxt incimirlər. Çünki bu yazlıqdır, bu iş birliyidir. Əla, əla, dedim ona yaraşırsən, bundan sonra nakladqa ilə gəz. Yox, bu benim başımdakı obraza görə parikdir. Bakilər yox, nakladqa yaraşırır. Bu mənə al da yaraşır, şal da yaraşır. Bəd daifdir bu. Mən heç o parik qoymayacağım, sadəcə olaraq obraza görə parik qoymuşum. O deyir, filmin içində film çəkmə söhbəti də, saxtanın içində saxtalıq var. Saxtanın içində saxtalıq var. Saxta toy maraqlı keçir, yoxsa əsil toy maraqlı keçir? Hər halda? Saxta toy maraqlıdır. Çünki əsil toy belədir ki, bilirsən ki, bəy həmən bəydir, gəlin həmən giyir. Amma burada çox maraqlı hadisələr baş verir. Gəlinin bəyadan qanı qaradır, çünki o əsil nişanlısını gözləyir. Ramiz müəllim, işli birdən sizdən xahiş etsəydilər, kimisə bəy kimi əvəz edərdinizmi? Niş razılaşmam edir, kim istəmir ki, bəy olsun? Gerçək həyatda yoxsa filmdə? Ya, filmdə. Həyatda? Həyatda elə əzbəyliyəm də, onun üstə mən də. Həyat yoldaşınızdan qorxusuz yoxsa? Yox, həyat yoldaşımdan qorxmuram, amma bəyi əvəz eləməzdim. Ki, mən çox arzu eləyərdim ki, hər bəy öz yerində otursun. Film elə də adlanır, kişiləri qoruyor. Rejissor Şərif Qurbanov, oradan da çox maraqlı bir film alınacaq. Sırf komediya nöqteyi nəzərindən çox baxımlı hadisələrlə əhatə olunur bütün epizodlar. Özüm də həkim rolundayım, Sahib Qafarviç.
Dəlxananın baş həkimi. Ötən sujetimizi bilmirəm, xatırladınız? Sujetimizdir, mənə havalanmış kimi verir. Giramız əzbəri havalanıb. İndi qoy tamaşaçı görsün ki, bəs gecə gündüz dəllərlə işləyən adam havalanar da. Toy sahibi məclisə gələnlərin ağlına şübhə ilə yanaşdı. Bu oturanların arasında eləyiz, bir dənə dostun ağıllı adam var. Risalə canım, risalə. Küçük, küçük, küçük. Risaletim, risalə, risalə. Aha, Elmaş Toski. Sen yanında oturan deyince o adam o gün olur da. Hayattı kardeş, hayattı. Deliler ne kadar samimi, ne kadar mehriban olur. Özellikle ben sana diyeyim, bazen çok vaxt insanların gördüğü axma axma işleri benim delilerim görmürler. Eşşi day, kimler çekilmiyor be bu filmde? Hamısı bir rol oynuyorlar, ben ise iki rol oynuyorum, iki obrazı. Burada Çina Çakraborti çekilip, burada ben çekilmişim. Yaşar Nuri'nin həkimi olmaq necədir? Çox çətindir. İpə sapa yatan dəlilərdən də ölür. Zorla yığışdırmışam. Zorla yığışdırmışam. Mənim dəlilərimin biri də bu filmdə Azərbaycanın görkəmli aktoru Yaşar Nuri'dir. O bir manyak oynayır. Arvadını öldürüb. İndi onun başına and içir. Gecə gündüz ağlayır ki, mən bunu niyə öldürdüm? Dəlxananın ən fəal, ən aktiv üzvlərindən biridir. Özü son dərəcə ciddi, nişbin adam olsa da, filmdə xəstər olun. Çox gözəl, çox məharətlə yerinə yetirmiş. O, eyni filmdə rol alan Yaşar Nuri barədə nələr dedi? Bunu birazdan biləcəksiniz. Çox gözəl qələm sahibi olan, çox böyük yumorist olan Əhməd Orcuoğlunun qələminin məhsuludur bu kişiləri qoruyun. Hər zaman bir yerdə görünən cütlük ayrı düşdü. Nədənsə Rafael Coşkunun yanında görünmədi. Kəbirlər bir yerdə kəsilmir ki. Belə mənə təklif oldu Şərif müəllimin tərəfindən. İndi yəqin ki, gələn tamaşada Rafaelə təklif olunacaq. Rafael bu filmə dəvət almasa da Coşkundan xeyir duasını əsirgəməyib. Xeyir duamızı veririk bir-birimizə hər dəfə. Mən bir partnyor kimi Yaşarla yanbayan deyəndə əvvəla fəxr edirdim ki, oyla yanbayanam. İkincisi də onun nə qədər böyük potensial imkanına malik olan aktor olduğunu gördüm. Amma çox təəssüflənirəm ki, xəstədir də. Allah şəfa versin. Allah bütün xəstələrə şəfa versin. Ən birinci Əhməd Orucuoğluna Allah şəfa versin. Sonra filmin quruluşçu rejissoru Şərif qardaşıma Allah şəfa versin. Onlar da xəstədirlər. Belə ki, nəcə gəlir.